Özümü ve sizleri təqvaya dəvət edirəm. Təqvalı olub Allah'dan qorxmağa çağırıram. Allah təbarəkə və təala Qur'an-ı Kerimdə buyurur: Həl yəstəvilləzinə yələmun vəlləzinə la yələmun. Bilənlərlə bilməyənlər eynidirmi? Bərabərdirmi? Bu ifadə tərzi bizim də, biz insanların da arasında istifadə olunur. Bir məsələnin, bir mövzunun başqa bir mövzudan üstünlüyü göz qabağında olanda insan həmin mövzunun üstünlüyü üçün dəlil gətirməkdənsə tərəfin özünə belə bir sual verir. Deyir ki, mən heç bir söz demirəm. Özün de, bu məsələ ilə bu məsələ eynidirmi? Yəni, sən əgər özün öz vicdanına müraciət eləsən, görəcəksən ki, bu mövzu ilə digər mövzu açıq-aşkar şəkildə fərqlənir. Burada da Allah Teala buyurur: Həl yəstəvilləzinə yələmunə vəlləzinə la yələmun. Mən deməyim elmin üstünlüyü nə dərəcədədir cəhalətdən. Sizin özünüzdən soruşuram. Necə fikirləşirsiniz? Alim ilə cahil eynidir? Bilən ilə bilməyən bərabərdirmi? Məlumdur ki, İstənilən sahədə bilən adam, alim adam, bilməyən və cahil adamdan üstündür, fərqlidir, imtiyaza malikdir. İstənilən sahədə bunu təkidlə ərz edirəm. İstər müsbət, istər mənfi, bütün sənətlərə, bütün vəzifələrə baxsanız, həmişə insanlar bilənləri axtarırlar. Heç vaxt görməzsiniz ki, mühüm bir vəzifiyə cahil adam axtarsınlar. Hətta kobud, əxlaqi dəyərlərə zid sistemlərdə belə cahil adam axtarsalar da, cahillərin öz vəzifəsinə bələd olanını axtarırlar. Hətta mənfi sahələrdə də belədir. İdman sahəsində də belədir. Bir idmançının gücü çox olsun, digər bir idmançı isə məşğul olduğu idman növünün fəlsəfəsini bilmiş olsun, idman aləmində də idmanın fəlsəfəsini bilənə üstünlük verilir. Bir ruhani ilə digər ruhani arasında təqvanın üstünlüyü aydındır, amma kifayət eləmir. Gərək elmi üstünlüyü olsun. Burada elmin 8 faydasını və cəhalətin 8 mənfi cəhətini qeyd etmişəm, huzurunuza çatdırmaq istəyirəm. Elmin bir faydası bundan ibarətdir ki, əgər bir nəfər elmlə məşğul olsa, onun həyatının ilk günündən əbədiyyətə qədər bütün sahələri və bütün mərhələləri təmin olunmuş olur. Həm dünyası təmin olunur, həm axirəti təmin olunur. Biraz az, biraz çox, o çox da əhəmiyyət kəsb etmir. Elm adamının dünyası da təmin olunur, ahirəti də təmin olunur. Siz baxın, kimlərsə əziyyət çəkir, bizneslə məşğul olur, fəhləli ilə məşğul olur, vəzifəyə sahib olur, idarədə işləyir, şoferliyə eləyir, müxtəlif halal və pak sənətlərlə məşğul olan insanlar vardır ki, əzab-əziyyətlə öz ruzilərini qazanırlar. Amma bir nəfər elməhli, bir kitab oxuyan adam heç nədən gedir görürsən akademik olur, professor olur, dövlət ona təqaüd ayırır.
nə daş daşımır, nə taksi şoförü deyil, nə müdür deyil və s. və ilaxır. Niyə o imkan onun üçün yaradılır? Çünki elmlidir. Çünki bilir. Elm həm dünyada, həm ahirətdir. Elmi həm dünya adamları bəyənir, həm ahirət adamları bəyənir. Siz elə bir insan tapa bilməzsiniz. Ruhu, düşüncəsi, məntiqi, fitrəti az çox sağlam qalmış olsun və desin ki, mənim elmdən acığım gəlir, alimlərə nifrət edirəm. Bu mümkün deyil. İkinci faydası, elm işıqdır, çırağdır, nurdur. Elmə malik insan, alim insan yolu yaxşı görür, həyatı yaxşı görür, yaxşı təhlil eləyə bilir hadisələri, vəziyyəti yaxşı analiz eləyə bilir. Əlbəttə, siz deyə bilərsiniz ki, elə alimlər tanıyırıq, cahildirlər. Bəli, mümkündür bir alim insan öz fitrətini, öz ruhunu körləmiş olsun və nəticədə əqlini nəfsinə satmış olsun. O başqa söhbətdir. Amma bunun əlində elm kimi bir çıraq mövcuddur. O istədiyi vaxt yolu görməyə qadirdir. Elm nurdur. Elm insanın gözlərinə işıq gətirir. Gələcəyi insan yaxşı görə bilir. İnsanların xarakterini yaxşı görə bilir. Dünyanın vəziyyətini yaxşı görə bilir. Alim insanları azdırmaq çətindir. Baxın, bugün vəhabilik kimi qeyri-ənənəvi bir təriqət və siyasi bir təriqət necə bizim gənclərimizin xüsusilə peşəkar idmanla məşğul olan gənclərimizin içinə nüfuz edə bilir? İlləti səbəbi odur ki, adətən idmanla məşğul olan gənclər elmlə çox da məşğul olmurlar, savaddan məhrum olurlar. Savaddan məhrum insanı yönəltmək çox asandır. Ona görə də bütün gənclərə, xüsusilə idmançılara vacibdir ki, malik olduqları əqidəni düzgün bilsinlər, elm öyrənsinlər, intellektual səviyyələrini çoxaltsınlar, su kimi hər tərəfə axmasınlar. Üçüncü faydası budur, elm həmişəlik nəsihətdir. Siz hər zaman kitab oxsanız, kitab sizi nəsihət eləyəcək. Mənfi xarakterlərə görə sizi danlayacaq, müsbət xarakterlərə görə sizi təşviq edəcək. Böyük alimlərdən birinin bir kəlamı var, gözəl kəlamı buyurur ki, elm bir axar çaya bənzəyir və bu çay mütəmadi olaraq yeniləri, təzələri sizə verir. Hər kitab oxuyanda siz təzə bir şey öyrənirsiniz. Hər elmlə məşğul olanda yeni bir məsələyə əl tapırsınız. Dördüncü faydası budur. Elm elə bir nemətdir ki, başqa nemətlərdən fərqli olaraq elmi xərclədikcə elm azalmır, çoxalır. Səndə bir elm var, sən onu mənə öyrətsən, səndən çıxıb mənə daxil olmayacaq, səndə də qalacaq, məndə də qalacaq, amma pul elə deyil, var dövlət elə deyil, xərclədikcə qurtarır. Var dövlətin çoxalmasının bir yolu var, bir çarəsi var, o da budur ki, onu Allaha verəsən, hə, onda o da elm kimi olur. Çünki elmi xarakterə malik olur. Ondan başqa heç bir nemət yoxdur ki, onu verdikcə azalmasın. Hamısı azalır. Lakin bir alim bir tələbiyə dərs verir, alimdə də o elm qalır, tələbəyə də ötürülür, o tələbə o biri tələbiyə dərs verir, üçündə də elm olur, belə-belə xərclədikcə çoxalır elm. Elmdə bu xasiyyət var və bu kəlam Əmir Əl-Mömin Əleyhisselamın müqəddəs kəlamından götürülmüşdür. Beşinci faydası budur ki, elm elə bir fəzilətli nemətdir ki, elmli insan elmə malik olduğuna görə hər halda möhtərəmdir. İstər elmli insan sərvətli sahibi olsun, var dövlət sahibi olsun, ona xüsusi hörmət olunur, filan varlı şəxs çox gözəl intellektual səviyyəyə malikdir. Belə deyirlər. Filan kəs
var dövləti də var, savadı da var, belə deyirlər. İstər həmin insan yoxsul olsun, kasıb olsun, yenə də hörməti var. İstər lap ən çətin vəziyyətdə yaşayan ucqar kəndlərin birində olsun, yenə də hörməti var. Ona hörmətli eləyən nədir? İnsanların ona hansı ehtiyacı var, onun puluna mı ehtiyacı var, onun vəzifəsinə mi ehtiyacı var? Xeyr, onun elminə ehtiyacı var. Elm belə bir nimətdir ki, insan istənilən halda olsa belə elmi olduğu üçün hörmətli sayılır, möhtərəm sayılır. Hazreti Resulullah sallallahu aleyhi ve aleyhi ve sellemden nəql edirlər ki, Yahudi alimləri məclisə gələndə Hazret ayağa qalxırdı. Deyirdilər, ya Resulallah, bu axı Səlman deyil, bu Allah'ı qəbul eləmir. Hazret buyurdu, o alimdir, elm sahibidir. Altıncı xasiyyət budur. Elm görün kimlərdən qalıb? Elm peyğəmbərlərdən qalıb. Elm övliyalardan qalıb, onların irsidir, onların mirasıdır. Elm Ərəstudan qalıb, Əflatundan qalıb, elm Nizamidən qalıb, elm bunların hamısının fövqündə olan Əhl-i Beyt əleyhissalamdan qalıb, imamlarımızın hansının dövrü ilə bağlı mütaliə edirsənsə görürsən ki, hansısa bir imamları hətta qəbul etməyən bir alim, bir böyük şəxsiyyət ilk növbədə iki şeyi imam haqqında deyir. Deyir ki, onun yaşadığı dövrdə ondan təqvalı və ondan alim insan görmədim. Əhl-i sünnət məzhəblərindən ən böyük məzhəb olan Hənəfi məzhəbinin banisi Əbu Hənifə deyir ki, Cəfər ibn-i Məhəmmədin Sadiq əleyhissalamın dövründə mən ondan fəqih insan görmədim. Mənim fikrimcə, bizim bu dövrümüzdə yaşadığımız dövrdə onun kimi fəqih insan olmadı. Elmini tərifləyir. Nəhayət 8-ci xüsusiyyət, 7-ci xüsusiyyət, 7 və 8-ci. Hamı alimə möhtazdır, hamının alimə ehtiyacı var, şahın da alimə ehtiyacı var, rəyyətin də alimə ehtiyacı var. 8-ci, yalnız alimlər Allahdan qorxarlar, bilənlər Allahdan qorxarlar. Allahı tanımayan, Allahın cənnətini tanımayan, cəhənnəmini tanımayan, Allahın əzəmətini, xüsusiyyətlərinə agah olmayan Allahdan qorxmaz. Allah Taala bizləri elməhli ilə məşhur eləsin, onların şəfaətindən bizi məhrum eləməsin. Allah and verir izzətinə, cəlalına, əzəmətinə, elminə. Allah Taala həbsə düşmüş alim qardaşlarımızın əcrini kamil eləsin. Onlara və ailələrinə sayəçinlik, təskinlik əta eləsin. Tezlikcə üzü ağ və bəraət qazanmış formada onları xilas eləsin inşallah. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. İnna ataynakal kawsar. فصلي لربك وانحر إن شانئك هو الأبتر صدق الله العلي العظيم اللهم صل على محمد وآل محمد بسم الله الرحمن الرحيم وبه نستعين وهو خير ناصر ومعين الحمد لله رب العالمين بارئ الخلائق أجمعين باعث الأنبياء والمرسلين والصلاة والسلام على رسول الله الأمين أبي القاسم محمد وعلى ابن عمه ووصيه وخليفته بلا فاصل أمير المؤمنين علي بن أبي طالب وعلى فاطمة الزهراء سيدة نساء العالمين وعلى الحسن والحسين وعلي بن الحسين ومحمد بن علي وجعفر بن محمد وموسى بن جعفر وعلي بن موسى ومحمد بن علي وعلي بن محمد والحسن بن علي والحجة القائم المهدي اللهم صل على محمد وآل محمد عجل الله تعالى فرجهم الشريف بهم نتولى
ve min a'daihim netaberra ve la'natullahi ala a'daihim ecma'in ila yevmiddin. Usikum ibadallah ve nefsi bitakvallahi ve nazmi emrikum. Allah bendeleri, sizleri ve özümü Kur'an ve Ehl-i Beyt adından ilahi takvaya davet edirəm. Allah karşısında məsuliyyətli olmağa çağırıram. Allah Teala Kur'an-ı Kerim'də buyurur: İttaqullah ve yuallimukumullah. Təqvalı olun, görün Allah sizə necə öyrədir. Bilmirsiniz çox şeyi, xəbəriniz yoxdur yerin göyün sirrindən, həyatın mənasından. Mən Allah olaraq bəzi işlər görürəm, hikmətini bilmirsiniz, başa düşmürsünüz, əziyyətə düşürsünüz, şikayət və gilə edirsiniz. Çünki bilmirsiniz, təqvalı olun, mən sizə öyrədim. Mənim kimi düşünün, mən sizə öyrədim. Allah Teala bizdən özünü təmsil etməyi istəyir. İnsanı xəlifə olaraq yaradıb. Bəqərə surəsində buyurur, mən mələkləri yaradanda dedim ki, mələklər, insanları yaradanda dedim ki, mələklərim, mən yeryüzündə öz canişinimi, xəlifəmi, məni təmsil edən bir varlığı yaradıram. Mərhum Allahümə təbaidən soruşurlar, Allah Taalanın bu kəlamının bizim bu sadə dildə mənası necə olur? Allahımə buyurur, yəni, Əl-əyazı billah, əstəğfirullah, əgər, subhanallah, əgər Allah yeryüzündə olsaydı belə yaşayardı. İnsanın mənası budur. İnsan Allah'ı belə təmsil etməlidir. Əgər Allah olsaydı yeryüzündə belə yaşayardı. İki xasiyyət var ki, ilahi xasiyyətlərdir. O xasiyyətləri qeyd etmək istəyirəm. Əxlaqi incəlikdir bunlar. Bəzən bəzi şeylər İslam fikrinə əsasən halal və ya haram sayılır. Bəzi şeylər isə İslam əxlaqına əsasən. Bəzi əməllər var, həyatda, dünyada, ictimai münasibətlərdə çox mühüm əhəmiyyət kəsb edir. Amma şəriətimiz insanlar əziyyətə düşməsinlər deyə çox da üzərinə getməmiş, onu haram etməmişdir. Amma ləyaqət məsələsidir. Onlardan ikisini qeyd etmək istəyirəm. Biri insafdır. İnsaf vacib deyil fikri baxımdan. İnsaf nədir? Məsələn, mən oturmuşam evdə, kebab yeyirəm. Bilirəm ki, qonşum yeməyə kebab tapmır. Mən xumsunu vermişəm pulumun, zəkatını ödəmişəm. İbadətlərimi, vaciblərimi hamısını yerinə yetirirəm. İndi oturub bu kebabı öz ailəmlə şirin-şirin yeməyə tamamilə haqqım var İslam fikri baxımından. Amma insaf baxımından insafsızlıqdır. Mənim müsəlman qardaşım orada sup yeyir, mən kebab yeyirəm. İnsaf budur. Biri gətirir maşınını satır. Mənim də əlimdə yaxşı pulum var. Mən görürəm ki, o maşını mən öz qiymətinə ondan ala bilərəm. Amma o əlim yandıda olduğu üçün ucuz satır. Mən fürsətdən istifadə edib ucuz alıram. Mənə tamamilə halaldır. Heç bir haramlığı yoxdur. Amma insafsızam mən. Mən insaflı insan deyiləm. Mən ona özüm kimi baxmalıydım. Mən olsaydım o vəziyyətdə nə arzulayardım? Mənə əlim yandıda olduğuma görə ucuz verdiyim qiyməti versin ya pulunu kamil versin. Təbii ki, kamil formasını xoşlayardım. Bu insafdır. İnsafsızlıq fikri baxımdan haram deyil. Amma bir nəfər əgər insafsızdırsa, qiyamət günü Allaha deməsin ki, ay Allah, lütf elə məni bağışda. Allah Taala insanların xasiyyətinə baxıb hərəkət eləsə, insanlar bədbəxt olar. Ona görə də biraz ehtiyatlı olmaq lazımdır. Hədislərimizdə deyilir, irham, turham. Demirsən, ay Allah, mənə rəhm elə, sən də birinə rəhm elə. Sən də bir yazığa rəhm elə. Demirsən ki, ay Allah, mənim günahlarıma baxma, sən Allahsan, sən fəzilət sahibisən, sən lütfkarsan, sən kömək elə mənə. O dilənçi qapıya gəlir, demə ki, mən nə bilim bu pula hara xərcləyəcək. Sən özün Allahın verdiyi nemətlərə hara xərcləyirsən, onda Allah da sənə verməsin. Desin, görürəm, bu yaxşı yerə xərcləmir. Bəli.
Necə rəftar edirsənsə, Allah da sənin rəftarına baxır. Biri insafdır. İkincisi, vədə əməl etməkdir. Verdiyin sözə əməl etmək İslam dinində vacib deyil. Mərhum Ayətullah Əli Əhmədi Miyanəci bir əxlaq ustadı buyurardı ki, alimlərimiz buyurur, vədə xilaf çıxmaq, sözdən qaçmaq haram olmasa da, haramdan çox da geri qalmır. Vədə xilaf çıxmaq o qədər qəbihdir. Allah Teala Yasin surəsində buyurur ki, Ələm əhəd iləykum ya bəni Adəm əllə təbudu şeytan. Ay Adəm balaları, sizə demədim, sizlə mən müqavilə bağlamadım mı? Siz mənə söz vermədiniz mi ki, şeytana qulluq eləməyəcəksiniz? Niyə sözünüzdən qaçırsınız? Necə olar Allah da qaçsa sözündən əli yazıbillah? Bir ömür namaz qıl, amma vədə xilaf çıx. O müminə bir söz ver eləmə, bu müminə bir söz ver eləmə, onu ümid elə eləmə, bunu ümid elə eləmə, qatalən bir-birinə günüvi keçirt, gəl qiyamət gününə. Allah desin ki, namaz qılmısan, oruç tutmusan, ibadətləri yerinə yetirmisən, çox gözəl, mən sənə atıram cəhənnəmə. Ay Allah, söz vermirsən axı. Onda Allah desə, sən də çox söz vermişdin, nə deyəcək onda? Vədə xilaf çıxmaq pisdir. Qardaşlar, axsaqqallar, böyüklərim. Bu bizim ümumi dərdimizdir, insafsızlıq və vədə xilaf çıxmaq. Bir incə nöqtəni nəzərdə saxlamaq lazımdır. Bizə elə gəlir ki, əgər biz bir işi görürüksə, bir pis işi yerinə yetiririksə, cəmaat bizi danlayırsa deməli bu pis işdir. Danlamırsa deməli o qədər də pis deyil. Xeyr, heç də belə deyil. Allah Taala dərhal dəxalət eləmir. Amma dəxalət edəcək, 100% dəxalət edəcək. Və onda çox çətin olacaq. Allah Taala indi bizim ləyaqətimizə buraxıb bu məsələləri. Görün, bu özünü necə aparır? Bu ancaq mən dəxalət eləyəndə, mən cəzalandıranda yaxşı adam olmaq istəyir, yoxsa bunun zatında yaxşılığı var. Biz gərək öz zatımızda yaxşılıq olduğunu Allah Taalaya yetirə bilək. İnsaflı olaq, təqvalı olaq, verdiyimiz sözlərə əməl edək. İndi məsələn, bir nəfər bir söz verib əhəmiyyətsiz bir şeydə, indi o da düzgün deyil, o da insan ləyaqəti baxımından zəifliyi nöqsən sayılır. Amma indi onu bağışlamaq olar. Yoxsa məsələn, mən sənə söz verirəm ki, hə, məsələn, sən bir problemin var, heç kəsə müraciət eləmə, mən həll eləyəcəm və ya sən heç yerə müraciət eləmə, mən sənə iş düzəldəcəm, sən darıxma, mən sənə... Bu sözlər, bunlar çox çətin məsələlərdir və təəssüf ki, bizim həyatımızda həddindən artıq çoxdur. Bəzən biz bütün ibadətləri yerinə yetiririk, bütün vacibatı, müstəhəbbatı yerinə yetiririk, haramdan, məkruhdan qaçırıq, görürük ki, həyatda uğur qazana bilmirik. Nə dünyada bir həzz alırıq bu dünyanın nemətlərindən, nə də ibadətlərimizdə. Elə bilirik ki, Allah nəyə görəsə bizə vermir? Yox, Allahda günah yoxdur, təqsir yoxdur. Biz haradasa səhv bıraxmışıq və o bizi qoymur müvəffəqiyyət qazanaq. Mərhum Şeyx Rəcəbəli Xəyyat, ariflərdən biri, böyük ariflərdən biri, deyir, bir dəfə mənim beynimdən pis bir fikir keçdi, bir günah fikri keçdi. Dərhal istiğfar elədim, tövbə elədim. Bir dəvə karvanı küçədə keçirdi yanımdan yolda. Birdən dəvələrdən biri böyrümdən keçəndə çox sərt şəkildə təpi atdı mənə. Biraz çəkilməsəydim, təpi mədəmi partladacaqdı. Mən həyəcanla gəldim mehrabıma. Onlar elədilər, onlar bizi kimi elə ötüb keçmirlər hər şeydən. Deyirlər ki, Həzrət Adəm ələ nəbiyyinə və aleyhi və aleyhi salamullah tövbə eləyib ağlayırdı neçə illər. Gəzirdi yeryüzünü ağlayırdı, ay Allah bağışla, mən sənin sözündən çıxdım cənnətdə, o ağacdan yedim, ay Allah bağışla, tövbə eləyirdi. Uzun müddət yol getdi, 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 bir yana yerə çatanda yıxıldı yerə. İndi biz olsaq deyərik ki, yəqin ayağımız qayıb, ya ayağımız toqquşub, nə üçünsə, amma onlar elə də öldülər. Dərhal dedi Pərvərdigara, niyə mən burada yıxıldım? Xəbər gəldi ki, bura Kərbəladır. Burada axir zaman Peyğəmbərin ciyər parəsi yıxılacaq. Buradan elə belə keçmək olmaz. Bura bəla çölüdür. Qərəz, Şeyx Rəcəbəli Xəyyat deyir, gəldim, dedim, Pərvərdigara, mən nə günah işlədmişəm ki, bu dəvə məni vururdu. Axı,
Allah'ın heyvanı, Allah'ın dostlarına, Allah'a düşman olmayan şəxslərə niyə təbii atmalıdır? Mənə deyir, xəbər gəldi ki, indi ya yuxuda, ya onların öz aləmi var da, onlarda bizim telefonlardan istifadə olunmur. Onların öz aləmi var. Dedilər ki, yadındadır, sən o gün bir yana pis bir şey fikirləşdin, ha, pis günah. Ona görə o dəvə sənə təpi yatdı. Deyir, mən dedim ki, axı mən eləmədim ki. Deyir, dəvə də vurmadı ki. Dəvə də vurmadı ki. Bəzən bizim həyatımızda elə səhvlər buraxırıq. Görür, haram deyil. Amma elə səhvlərdir ki, həyatda insanı uğursuzluğa düçar eləyir. Başımıza bir hadisə gəlir, deyir, ay Allah, niyə belə eləyirsən? Və sən niyə elə eləyirdin? Deyəcəksən ki, Allah, mən haram eləməmişəm. Allah deyir, mən sən cəhənnəmə atmamışam ki. Haramın nəticəsi cəhənnəmdir. Dünyadakı mənfi hərəkətlərin cəzası da dünyadadır. Allah Taala bizləri öz nəfsimizin şərrindən qorusun. Allah bizləri şeytanın hakimiyyətindən xilas eləsin. Allahın bir izzətinə, zəlalına, İmam-ı Zaman ağanın zuhurunda təcil eləsin. Bizim dünyamızı və ahirətimizi xoşbəxt eləsin. Məhbus qardaşlarımızı tezliyicə azad eləsin. Bizim əlimizdən bir şey gəlmir. Dualarımızın xətrinə onlara lütf, kəramət, nemət, dünya və ahirətin xoşbəxtliyini, arxayınlığını, rahatlığını kəramət eləsin. Allah onları və onların ailə uşaqlarını dünya və ahirətdə ən xoşbəxt insanlar kimi qərar versin. Allah Teala bizim dini dəyərlərimizi zülmün, küfrün, nifaqın əlindən xilas eləsin. Allah Teala cəmi mənəvi maddi dərdlərimizə çarə eləsin. Xəstələrimizə şəfa versin, ölənlərimizi qəriq rəhmət eləsin. Allahın verir izzətinə zəlalına Allah Teala övladı olmayanlara salih övlad kəramət eləsin. Allah bizləri, nəslimizi, istəyənlərimizi dünya və ahirətdə Quran və Əhl-i Beytdən ayrı salmasın inşallah. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Vəl asr innal insana lafi xusr illəlləzina amanu və amilussalihat. Tavasav bil haqqi və tavasav bis sabr. Sadaqallahu aliyyul azim.